Oktyabrın ilk günü Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə saatlarında qısa müddətli yağış yağacaq, mülayim cənub-şərq küləyi əsəcək, temperatur 26 dərəcəyə qədər yüksələcək. Bəzi dağlıq və dağətəyi bölgələrdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı, qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi gözlənilir. Yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək, 27 dərəcə isti olacaq.